2022-ci ilin payız sesiyası sona yaxınlaşır. Bəs siz necə? Xatırlayırsınız mı? Xatırlayırsınız mı ki, Millet Vəkili Tahir Rzayev bu sesiyada nədən qili eylənib? Biraz utançlıq hesab olunur ki, mən ali təhsilliyəm, niyə gedim? Mən bərbər işləməliyəm, ya gedim mən niyə yer sulamalıyam, niyə gedim mən tam müğayməliyəm? Bilirsiniz, bu mən yenə də dönüyərlər buradan deyəndə, çünki bir dəfə demişəm, bugün bizim kəndlərimizdə cavan qızlar inək sağa bilmirlər. Elə hara baxırsan sarvat işini, tarlada darvat, evdə darvat. Heç bilmirəm kim bunu belə bölüb. Milli Məclisdə bir dəfə də olsun dil açıb danışmayan Millət Vəkili Mixail Zabelin isə Toplum TV-nin əməkdaşı danışdırmaq istəyib. Amma danışma saymış, elə bil daha yaxşı olarmış. Bəziləri iddia edir ki, ölkədə siyasi məhbuslar var. Hansı? Hansı icaylar? Siyasi məhbuslar var, siyasi fikrinə görə həbs olunanlar var, vicdan məhbuslar var, qeyd edirlər. Nə deyəriniz bu barədə? Var mı sizcə? Mənə ideya Yeni Azərbaycan Partiyasının yaxşı orada demişdilər bugün. Nə ideya? İdeya Heydər Aliyevin yolu gedmək lazımdır. Bizim prezident bu yolu gedir. Vəssalam, bu ideyadır. Axı biz qanmırıq, sən nə danışırsan? Əslən Naxçıvandan olan deputat Siyavuş Novruzov isə bu sesiyada vətənpərvərliyi ilə yadda qalıb. Son günlər mən oradan seçildiyimə görə Naxçıvan Muxtar Respublikası haqqında olmazın fikirlərin danışırlar. Kim nə bilir, kim bilmir, yuyulmamış çömsə kimi bir çox adamlar özünü atıblar ortaya. Əşi, sən də yuyulmamış çömsə kimi özünü ortaya soxma! Deputat həmçinin qonşu dövlət İranın əməllərinə bildirdiyi fikirlə gündəmə gəlib. Əgər Mehdinin adından istifadə edirsə, elə Mehdi gələndə birinci gərək İrandan başlasın, orada ədalət yaratmaqdan ötər. Millət vəkili Eşən Musayev isə elə partiya sədri tanıyırmış ki, partiyanın möhrünü hara qoyub, heç xəbəri yoxdur. Mən partiya sədri tanıyırım ki, rəhbərlik elədiyi təşkilatın möhrünü hara qoyubsa, heç özünü də yadına düşmür. Siyasi partiya rəhbəri tanıyırım ki, həyat yoldaşı belə onun partiyasına üzv olmur ki, gedişinlə məşğul səndən siyasətçi olmaz. Bu ölkədə siyasi partiyalar var ki, adındakı hərflərin sayı üzvlərin sayından çoxdur. Deputat həmçinin partiya üzvlərinin qeydiyyatı məsələsində toxunub. Bir dənə orada məsələ qeydiyyat məsələsidir. Bu da mütləqdir. Hər kəsin yeri bilinməlidir. Çünki belə olmasa bir də baxacağıq ki, Güldəkin Hacıbəyli yenə Yeni Azərbaycan Partiyasının mitingində çıxış eləmək istəyir. Yəqin izləyicilər arasında metro sıxlığı ilə qarşılaşanlar da çox olar. Bəs deputatların da metrodan istifadə elədiyini bilirdinizmi? Etiraf edək ki, pik saatlarda nə metrodan, nə ictimai nəqliyyatdan istifadə etmək mümkün olmur. Mən şəxsən elə cəhd etdim, ancaq əvvəllər 8-də, 9-da çətin idisə, saat 10-da belə metroda yer tapmaq çox çətin oldu, 3-4 vaqon buraxmalı olduq. Deputat Erkin Qədirli isə 2022-ci ilin payız sesiyasında öz səhvi ilə yaddaşlara yazılıb. Hörmətli xanım sədir, mən hamınızdan çox üzr istəyirəm. Mən bundan əvvəlki səs vermədə yanlış düyməni bastım. Komitədə də hamı bilir ki, mən əleyhinə səs vermişdim. Amma orada bir tərəf getdi, o mənim yanlışımdır, diqqətsizliyimdən. Xahiş edirəm, protokol əks olunsun ki, layihənin əleyhinə səs vermişəm. Mümkündürsə, çox sağ olun. Əziz ləyicilər, Məclis İnfo komandası olaraq sizi qarşıdan gələn yeni münasibət ilə təbrik edirik. Arzu edirik ki, növbəti ildə arzuladığınız bütün məsələlər parlamentdə işığınızı görsün və parlamentimiz daha şəffaf olsun.